istəyirəm Rusiya-Ukrayna müharibəsinə və hər il biz bu məsələni müzakirə edirik. Çox maraqlıdır ki, məsələn, Qərbin də bu il 2023-cü ildə ciddi bəyanatları oldu. Yaxın Şərqdə deməli proses başlayanda, Qəzza ilə bağlı, İsrail ilə bağlı məsələlər başlayanda Qərbin o sizin dediyiniz maliyyə mənbələri hamısı dedilər ki, bizdə yəni tükənməz bir maliyyə bazamız var. Yəni biz həm Ukraynada, həm də Yaxın Şərqdə o müharibəni davam etdirə bilərik kimi bəyanatlar verməyə başladılar. Amma hər bir halda görünən odur ki, Rusiya-Ukrayna müharibəsi həddindən artıq, nəzərdə tutulmayandan artıq uzun müddətdir ki, davam edir. 2024-cü ildə bu məsələ bitəcəkmi? Görünən nədir? 2023-cü ildə bu məsələnin bitəcəyi ehtimalları var idi. Mən də inanmaq istəyirdim ki, bitəcək. Çünki Ukraynanın əks hücumu hazırlanırdı və buna ciddi hazırlıq getdi uzun müddət. Həm hərbi texnika, həm əskəri təlimlər vasitəsilə, həm digər sahələrdə böyük hazırlıq getdi. Amma yayda başlayan bu əks hücum əməliyyatı təəssüf ki, gözlənilən nəticələrə gətirib çıxarmadı. Və bəlli oldu ki, Rusiya artıq o məhdud imkanlarının da əksər hissəsini hərbi sahəyə həsr eləyibdi. Müəyyən sınıqsal xalq da olsa texnikasını bərpa eləyibdi. O qədər müasir olmasa da İrandan, hətta Şimali Koreyadan silah-sursat, raketlər alıbdı, dronlar alıbdı. Və özünün də silah istehsalını gücləndirməyə çalışıbdı və müdafiə xəttini qura bilmişdilər bu texnikanın, silahın hesabına. Həmin müddətdə o ərazilərdə çox sərt müdafiə xəttlərinin qurulması hesabına, minalanma hesabına. Üstəlik də ki, Rusiyadan yüz minlərlə insanı faktiki olaraq o hərb meydanının qurbanına çevirməklə Rusiya müdafiə oluna bildiyi Ukrayna həks hücumunun irəliləməsinə imkan vermədilər. Və eyni zamanda bəlli oldu ki, Qərb nə qədər Ukraynaya hərbi dəstək versə də hava sahəsində xeyli çatışmazlıqlar var. Ciddi, böyük, uğurlu hərbi həks hücum əməliyyatı üçün ciddi də hava gücü tələb olunur və o sahənin, o döyüş sahələrinin göydən müdafiəsi tələb olunur. Ukrayna buna gücü çatmadı, ona görə də irəliləyiş əldə edilə bilmədi. Bu, təbii ki, müəyyən xəyal qırıqlığı yaratdı Ukraynanın özündə də, beynəlxalq birlikdə də. Amma Qərbin mövqeyi dəyişməyib. Qərbin bu məsələdə geri çəkilmə fikri yoxdur. Onların mövqeyi budur ki, əgər biz geri çəkilsək, Ukraynanı Rusiya ilə təkbətək qoysaq və yaxud da Ukraynanı məcbur eləyib indiki halda nisbi qüvvələr nisbəti şəraitində sülhə, atəşkəsə vadar etsək, bu Rusiyanın qələbəsi kimi ortaya çıxacaq və Rusiya özünün ekspansiv, agresiv siyasətindən əl çəkməyəcək və başqa dövlətlərə də, hətta NATO dövlətlərinə də, xüsusən NATO-nun yeni dövlətlərinə, Şərqi Avropadakı dövlətlərinə də hücum eləmək fikrinə də düşə bilər. Bu Qərbin yekdil mövqeyidir. Və Qərbin, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı başda olmaqla Qərbin potensialı Rusiyadan qat-qat çoxdur. Amma burada müəyyən, elə bil ki, əyləc rolunu oynayan amillər var da. Tutaq ki, Rusiyada bir adam Putin yanındakı iki-üç nəfərlə məsləhətləşib, istənilən qərarı qəbul edə bilir. Həm Rusiyanın maliyyəsi ilə bağlı maliyyə hara yönəlsin, həm Rusiyanın iqtisadiyyatı ilə bağlı nəyə üstünlük verilsin. Amma tutaq ki, Qərbdə hər bir qərar üçün parlamentlər var, kongreslər var, müstəqil özəl şirkətlər var, onların məsləhətləşmələri, onların maraqlarının təmin olunmaları və s. var. Məsəl üçün, Amerika Birləşmiş Ştatları bilirsiniz ki, dekabr ayında Ukraynaya və İsrailə böyük miqdarda 100 milyard hardasa dollar səviyyəsində yardım göstərmək fikrində idilər. 60 Ukraynaya, 40 İsrailə. Və demokratlar bu əhval-ruhiyyədə idilər. Respublikaçılar da etiraz eləmirdilər ki, bu pul verilsin onlara. Amma deyirdilər ki, bu ancaq bir halda verilə bilər ki, Biden razı olsun ki,
Amerika Birleşik Devletleri'nin sərhədlərinin müdafiəsi möhkəmləndirilsin, emigrant qəbul edilməsi məsələləri sərtləşdirilsin, daha az emigrant qəbul edilsin, qanunsuz emigrasiyaya qarşı müəyyən sədlər qurulsun və s. və s. Və bu emigrant məsələsini anlaşa bilmədikləri üçün həmin o böyük yardım göstərilmədi. Ancaq bu demək deyil ki, o yardım imkanı yoxdur. Bu imkan olmayırsa başqa imkandan istifadə edəcəklər. Məsəl üçün, Avropa İttifaqının da böyük miqdarda dəstək, demək olar ki, Amerikaya bərabər səviyyədə maddi dəstək vermək fikri var Ukraynaya. Onun qarşısında daha çox Macaristan alır. Macaristan Avropa İttifaqının üzvü olsa da fərqli mövqeyə durur məsələlərdə. İndi Avropa İttifaqı müzakirə edirlər ki, əgər bizim filan fonddan verəcəyimiz bu pulun qabağını, Avropa İttifaqının büdcəsindən ayıracağınız pulun qabağını Norveçin, Macaristanın vetosu kəsirsə, bizim başqa imkanlarımız var. Bizim stabilləşdirici fondumuz var. O fonddan biz tutaq ki, 50 milyard euro pul verə bilərik Ukraynaya. Məsəl üçün, onun üzərində işləyirlər. Yəni, sözümün canı odur ki, qüvvələr nisbəti tamamilə fərqlidir. Qərbin imkanları ilə, Rusiyanın imkanları arasında göylə yer qədər fərq var. Amma dediyim o, demokratiyanın yaratdığı məhdudiyyətlərdir, razılaşdırmalar zərurətidir, mənim bürokratiyadır. O məsələlər bir qədər zaman tələb edir və ona görə də məsələlər bir qədər ləngiyir. Amma iradə dəyişməyib, o iradə davam edir. Sadəcə olaraq, Beynəlxalq Birliyin ümidi ona idi ki, 2023-cü ilin yayında başlayan hərbi əməliyyat, əks-hücum əməliyyatı uğurla nəticələnəcək və onun nəticəsində Rusiya geri çəkilməyə məcbur olacaq. O alınmadı, indi başqa strategiya qururlar. İndi daha uzun müddətli dövr üçün strategiya qururlar. Və ona görə də artıq mən əmin deyiləm ki, müharibə mütləq 2024-cü ildə bitəcək, yanacaq. Amma diyansa da qətiyyən təcrübəli olmayacaq. Əvvəl ona görə ki, yenə dediyim kimi, qüvvələr nisbəti tamamilə fərqlidir. O qüvvələr nisbəti Rusiyanın hansısa mərhələdə tükənməsinə gətirib çıxaracaq. İkincisi də ki, demokratiya elə bir sistemdir ki, bir tərəfdən o dediyim razılaşdırma zərurətinə görə, prosedurlara görə, vaxt alan, mürəkkəbliyi tələb eləyən və zəiflik kimi görünən bir məsələdir. Ancaq əvəzində bir milli iradə, millətin iradəsi, 100 milyonun insanların iradəsi orada həllici rol oynadığı üçün demokratiya hər zaman üstündür. Avtoritarizm isə bir tərəfdən güclü görünür, çünki bir adamın, iki adamın qərarı ilə nə istəyirlər, eləyirlər, müharibələr başlayırlar, bütün ölkəni hərbi relslərə keçirirlər, insanların ac-yalavac yaşamasına səbəb olurlar, ancaq onlara müqavimət yoxdur deyin, istədiklərini eləyirlər. Ona görə də onlar güclü görünürlər. Ancaq o güc üzdə olan bir gücdür. O güc istənilən bir gün buxarlanıb yoxa çıxa bilir. Bir çox avtoritar, totalitar ölkələrdə biz onu müşahidə eləmişik. Elə ötən əsrin 80-ci illərin ikinci yarısında Rusiya SSR-i kimi güclü imperiyanın o qədər güclü görünən, böyük görünən, məğlub edilməz görünən bir imperiyanın resursları el buxarlanıb uçmadılar mı? Axırda məğlub olmadılar mı o SSR-nin rəhbərləri? Həm eyni qaydada, yəni mən 2024-cü ildə müharibə bitsə, Rusiya məğlub olsa buna təcrüblənmərəm. Amma bütün il boyu hərbi əməliyyatların davam edəcəyi, yeni strategiyanın dediyim kimi qısa müddət savaşda uğur yox, uzun müddətli dönəmdə uğur qazanma strategiyası olduğu üçün 2024-də hələ bunun davam edəcəyini də proqnozlaşdırmaq olar. Amma çox maraqlıdır ki, məsələn, Qərbin də propagandasında, təbliğatında o məsələ yer alırdı ki, Putin özü deyil, Putinin oxşarı var və yaxud Putin hakimiyyətdən gedəcək kimi məsələlər var idi və bizim gördüyümüz nədir? Rusiya yeni prezident seçkilərini hazırlaşır. Bundan nə gözləntilər var? Zəhmət olmasa su gətirərsiniz. Yəni, orada o söhbətlər var. Nə dərəcədə ciddi o söhbətlər mən bilmirəm. Putinin ölməsi, onun əvəzləyicisinin onun yerində oturması. Bu var da söhbətlər davam eləyir və güya ölkəni Patruşov idarə eləyir. Bəli. Belə söhbətlər var. Biraz da daha qeyri-ciddi görünür sanki. Yəni, hələ ki, beynəlxalq birliyin ciddi bir şəkildə o mövqeyi yoxdur.
Beynəlxalq bilirik ki, o məsələyə təmkinli yanaşır və hesab edir ki, Putin həyatdadır və Putin fəaliyyətin davam etdirir. Biz də bundan çıxış eləməliyik ki, Putin adlı bir adam oturub orada. O versiyanı, mən uyduranlar sözünü işlətmək istəmirəm, ancaq versiyanı irəli atanlar iddia edirlər ki, o Putinin əvəzləyicisi adam yoxdur. O adamın rəsmən adını, atasının adını və soyadını dəyişdirib Vladimir Vladimirovich Putin qoyublar ki, heç belə hüquqi cəhətdən də bir ziddiyyət yaranmasın. Yenə də həmin Vladimir Vladimirovich Putindir ki. Ancaq bilmirəm, bu versiyanın inandırıcı olmağını qəbul etmək üçün yetərli... Məsələn ki, təbliğat oxşuyur, necə? Təbliğat oxşuyur. Təbliğat oxşuyur, fake məlumat oxşuyur. Ona görə də mən o versiyanın, özünüz bilirsiniz ki, çox üstünə getməyin tərəfdarı deyiləm. Söhbət o versiyada deyil, söhbət avtoritar rejimlərin zahirən güclü görünən, ancaq mahiyyət üzrə zəif olmalarından getməlidir mənə gəlir ki. O baxımdan da Rusiyada hər gün hər hadisə baş verə bilər. Elita səviyyəsində də, hərbi səviyyələrdə də, keçən biz gördük ki, bir Prigojinin bir günlük aksiyası necə böyük narahatlıq yaratmışdır Rusiyada. Yəni, ona görə orada hər gün hər hadisə baş verə bilər. Seçkilər necə keçiriləcək? Yəni, Putin seçkilər, yerində qalacaq, yoxsa bir danışacaq? Yox, orada seçkilərlik bir məsələ yoxdur. Orada seçki ilə hakimiyyət dəyişəsi bir ölkə deyildir. Amma hər bir halda Rus xalqı da, yəni, nə iləsə istəmədiyi bir şeylə razılaşan xalq deyil. Onun da daha aktivdir, daha fəaldir. Yəni, Putin elə bir aura yaradıbsa ki, ölkə daxilində müharibədə bir tərəfdən, digər iqtisadi çətinliklər var, o da bir tərəfdən. Yəni, Rus xalqı istəmədən saxta yolla Putin yenidən seçilə bilərmi? Məsələ orasındadır ki, Rusiyanın müqavimət gücü xeyli dərəcədə sındırılıbdır. Rusiyada müxalifət olan, müstəqil olan adamların böyük bir hissəsi ölkəni tərk edib gediblər. Milyonların adam gedibdir Rusiyadan son 2 ildə, 2022-2023-də və gedənlərin də böyük bir hissəsi vəziyyətlə barışmayanlar, razılaşmayanlar, o şərhətdə yaşamaq istəməyən adamlardılar. Bu məsələnin bir tərəfi. Ölkədə qalanların böyük bir hissəsi həbs olunubdur. Çox böyük sayda siyasi məhbuslar var, onlara qarşı olmazın zülümlər var, çox böyük cəzalar verilir. Çox ağır şəraitdə saxlanırlar həmin şəxslər. Digər tərəfdən də Rus xalqı açığı aza qani olan bir xalqdır. Bu qərb xalqları deyirlər ki, gedib mağazalarda 100 növ çörəyin, 100 növ pendirin, nə bilim, yağın arasında öz növlərini seçsinlər filan arasında. Aza qani olan xalqdır. Və immunitet çoxdan yaranır. Və üstəlik də ki, Rusiyanın neft-qaz satışına qərb çox ciddi zərbələr vursa da, Rusiyanın neft-qaz satışı azalsa da, neftin və qazın qiymətləri kifayətlər yüksək hazırda və bunun hesabından Rusiya milyardlarla pul əldə edir neft-qazdan. Və o pulun önəmli bir hissəsi hərbi xərclərə gedirsə, mühüm bir hissəsi də məsəl üçün müharibədə ölən və yaralanan şəxslərlə bağlı ayrılır, yaralananların özlərinə, ölənlərin ailələrinə böyük Rusiya üçün böyük məbləqlərdə pul verilir. Ona görə də Rusiyada cəmiyyətin müqavimət gücü həddindən artıq aşağı düşübdür. Və bu baxımdan Rusiyadakı seçki adlanan prosesdə hər hansı bir gərginlik gözləməyə, hər hansı bir sürpriz gözləməyə mənası yoxdur. Orada rahat şəkildə Putin yenidən prezident elan edəcəklər və yollarına davam edəcəklər. Rusiyada Putin rejiminin bitməsi görünən budur ki, seçki şəklində həll olunmayacaq, hansısa başqa bir şəkildə həll olunacaq.